Şəkərli diabetin tipləri hansılardır? Dəqiq diagnoz qoymaq mümkündür mü? Diabetin müalicə taktikası necə olmalıdır? Ege Hospitalın terapevti, uzman doktor Ramin Cavadov şəkərli diabetdən danışacaq. Son illərin pandemiyası da adlandırılmaqdadır. Ege Hospitalın Amerika ve Avropa standartlarına cevap veren Reproduktiv Sağlamlıq ve Doğuş Mərkəzi xidmətinizdədir. Mərkəz xaricdə təhsil almış profesional həkim ve orta personal heyəti ilə aşağıdakı xidmətleri təqdim edir. Fizioloji ve ağrısız doğuş, keysəriyyə, neonatoloji reanimasiya. Buradaki en müasir avadanlıqlar hətta 24 həftəlik vaxtından əvvəl doğulmuşların qəbuluna imkan verir. Sağlamlığınız sağlamlığımızdır. Əlaqə nömrəsi 11-17. Hər vaxtınız xeyir olsun. Verilişimizə Ege Hospitalın Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğu ilə baxışsınız. Bugünkü verilişimizin mövzusu çox danışılmış bir mövzudur. Şəkərli diabet. Baxmayaraq ki, təbabət inkişaf edir, yeni preparatlar kəşf olunur, yanaşmalar dəyişir. Amma buna rəğmən şəkərli diabetlə xəstələnən insanların sayı heç də azalmır. Artır ki, azalmır. Təbii ki, buna bir çox faktorlar gətirib çıxarır. Ve bugünkü verilişimizde hiç zaman eşitmediğimiz bir məlumatları eşitəcəksiniz. Ona göre de dikkatli olun. Bu məqamda verilişimizin qonağını təqdim eləmək istəyirəm. Ege Hospitalda fəaliyyət göstərən, Türkiye'de təhsil almış daxil xəstəliklər uzmanı Ramin Doktor Cavadovdur qonağımız. Salam Ramin Doktor, hoş gördük sizi yeniden verilişimizde. Ramin Doktor, qeyd etdiyim kimi şəkərli diabet çok geniş yayılmış bir xəstəlikdir. Ve elə istəyərdim verilişimizə girişi sıxlığı barəsində bir qədər məlumat verəsiniz. Ümumiyyətlə dünyada sıxlığı haqqında, Azərbaycandakı sıxlığı haqqında nə qədər tez-tez görülür bu xəstəlik? Şəkərli diabet son illərin pandemiyası da adlandırılmaqdadır. Yəni çox geniş yayılmışdır dünya miqdarında. Ortalama 8-10% miqdarında göstərilməkdədir dünya prevalansı. Amerika'da 10-14% bildirirler. Türkiye'de aparılan bir araştırmada 14,5% şekerli diabet hastası aşkarlanmıştı. Ve bunların büyük çoxluğu kontrolsüz diabet idi. %65% kontrolsüz diabetti. Toplam sayına isə gəldiyi də 400-450 milyon civarında şəkərli diabet xəstəsi olduğu bilinir dünyada. Bir o qədər də, yəni 400 milyon civarında da prediabet var, yəni şəkər önü vəziyyət ya da gizli şəkər deyə bilərik buna. Yəni sayısın bu qədər artmasın bir çox faktora bağlanmaq olar. Ən önəmlisi yaşam tərzi dəyişikliyi, daha çox adinamik, yəni az hərəkətli yaşam tərzi ilə məşğul oluruz son illərdə, daha illər ilərlədikcə və qidalanma alışqanlıqları daha çox değişir. Hazır qidalar, işlənmiş qidalar və bu kimi obezitenin artması, artıq kilolu insanların artması özellikle tip 2 şəkərli diabetdə önəmli rol almaqdadır. Zaten tip 2 şəkər xəstələrinin %90, %80, %90-ı obez xəstələrdir. Yəni, ehtimal olunur ki, son bir sonraki 10 illərdə, yəni 2030, 2040-cı illərdə toplam şəkərli diabet xəstələrinin sayı 800-600 milyona çatacaqdır. Eyni zamanda prediabet, yəni gizli şəkər xəstələrinin sayının da o rəqamlara yaxınlaşacağı ehtimal olunur. Ramin Doktor, biz adətən şəkərli diabetdən danışarkən hamımıza iki tipi məlumdur. Deyirik ki, şəkərli diabetin birinci tipi var və ikinci tipi var. İstəyərdim həm bu tiplərə aydınlıq gətirəsiniz və verilişimizdən öncə siz də qeyd etdiniz ki, başqa tiplər də var imiş şəkərli diabetin, hansı ki biz heç məlumatlı deyirik bunlar haqqında. Şəkərli diabetin ana tipləri tip 1, tip 2, bəzən tip 3-ü də adlandırırlar, amma onlar daha çox oturmuş tiplər, literaturda, ədəbiyyatda oturmuş tip 1, tip 2, yəni praktikada da bu şəkildə istifadə olunur. Bir də ara tiplər var. Ara tiplər nədir? Məsələn, belə izah edeyim. Tip 1 şəkərli diabet
Daha çox uşaqlarda və gənclərdə olur. İnsülin ifrazının, sintezinin azlığı ilə müşahidə olunur. Yəni, insülinə bağımlı bir şəkərli diabetdir. Amma daha çox erkən yaşlarda, uşaqlıq yaşında və gənclərdə ortaya çıxar. Bunun bir tipi var, irəli yaşlarda da ortaya çıxa bilir. Tip 1 şəkərli diabetin özəlliklərini daşıyır, yəni insülini az olur, C-peptidi az olur, insülin almaq məcburiyyətində olur xəstələr. Amma irəli yaşlarda çıxır. Bu ara tipə LADA tip deyilir. Bir də MODI tip var. MODI tipdə tip 2 diabet də bildiyimiz kimi daha çox yaşlılarda və obez insanlarda görülməkdədir. Bu LADA MODI tipdə tip 2 şəkərli diabet gibi davranır, amma daha çox 25 yaş altı insanlarda, yəni gənclərdə görülür. Yəni görülmə zamanına görə tip 1 diabeti andırır, amma xarakteristikasına görə, metabolik dəyərlərinə görə, insülin səviyyəsinə görə, insülin ehtiyacına görə, ondan sonra pankreas, mədəaltı vəzinin ehtiyaclarına, rezervlərinə görə tip 2 kimi davranır. Yəni bunlar nə tip 1-ə aid deyil, nə tip 2-ə aid deyil? Yəni ara tiplər, eyni. Ara tip, bu səbəbdən bunları ara tip deyilməkdədir. Xəstələr üçün əslində bu çox da önəmli olmaya bilər, amma həkimlər üçün önəmlidir. Çünki müalicə fərqlilikləri görülə bilir. Doktor, onu qeyd edirdim ki, öncəki dəqiqələrdə bunu sizə soruşum. Müalicə taktikası fərqlidirmi bu xəstəliklərdə? Təbii-təbii, fərqli olur. Məsələn, erkən yaşda ortaya çıxıbsa, direkt həkim ciddi yanaşmasa, laborator analizlərini incələməsə, yaxşı anamnez toplamasa, erkən yaşda başlayıb deyə onu tip 1 diabet kimi qəbul edir. O şəkildə məcburi insulinlə müalicə etmək zorunda hiss edə bilər. Amma hamı ki, bu tip 2 diabetdir. Yəni, erkən yaşda başlasa da tip 2 diabetdir. Tabletlə də idarə edə bilər. Təbii ki, şəkər kontrol səviyyəsinə baxaraq qərar vermək lazımdır. Amma həkim yanlış əgər dəyərləndirərsə, xəstə insulin verəcək. Yəni, insulin verməyin də bir zərəri yoxdur da, amma yəni xəstə boşuna insulin almış olacaq. Yəni, bir tabletlə işi həll edə, problemi həll edə biləcəksən, gündə 4 dəfə, 5 dəfə, 3 dəfə insulin vurmaq məcburiyyətində qalır. Digəri isə o gec başlanışda LADA tip dediyimiz tip 1 özəlliyini daşıyır, amma gec yaşlarda ortaya çıxır və o zaman da tablet həb verilər, amma yanlış olur. Eynən, tip 2 diabet kimi düşünürlər, ona görə davranırlar. Necə olsa yaşlıdır, orta yaşlıdır və ehtimal tip 2 diabetdir deyib, analiz vermədən, mədəaltı vəzinin səviyyəsinə baxmadan, rezervinə baxmadan, C-peptidə baxmadan, insulinə baxmadan qərar verirlər və o da yanlış olur. Xəstənin irəliyən zamanlarda diabetik ketoasidozə girməsinə, qan şəkərinin daha yüksək seyrələməsinə səbəb olar, ağrışmaların daha erkən ortaya çıxmasına səbəb olar və də ən önəmlisi, kəskin ağırlaşmaların ortaya çıxmasına səbəb ola bilər. Bunların, amma onu da qeyd edim ki, bunlar toplam diabetlərin 1%-i civarında, yəni 100 nəfərdən birində görür. Yəni, sıxlığı azdır. Amma 100 nəfərdən bir nəfər çox da az deyil, rəqəm ötürəsində. Yəni, rəqəm olaraq azdır da, amma toplumun gələn nəzərsə alsa, bəlkə ki, 5 milyon əhalisi olan bir yerdə nəzər alsa, bu kifayət qədər rəqəmdir. Və düşünək ki, bir insanın həyatını nə qədər dəyişmiş ola bilərik. Bu da çox önəmlidir. Rəqəm doktor, adətən nə baş verir? Pasiyentlər şəkərli diabet diaqnozu qoyulandan sonra həkimlər olaraq müalicə yazırlar və bu müalicəni alıb gedir evə və başlayır həmin müalicəyə. Və düşünür ki, mən artıq müalicə alıram. Əslində, xəstənin izləmə taktikası necə olmalıdır? İndi burada çox önəmli şey, bu mən öz təcrübəmdən danışacağım bir az. Yəni, baxmayaraq çox uzun müddət deyil burada çalışır, amma yetəri qədər diabet xəstəsi gördüm. Yəni, yüzlərcə diabet xəstəsi gördüm. Anladığım oldu ki, diabet xəstələrinə diabet eğitimi verilmir. Yəni, diabet diagnozu qoyduğu andan etibarən xəstəyə diabet eğitimi verilməsi lazım. Yəni, diabet necə bir xəstəlikdir, qan şəkəri necə ölçülər, nə zaman ölçülər, hansı tipli qan şəkəri ölçümləri vardır,
Atkışkan şekeri düştüğü zaman ne etmek lazımdır, yükselirse ne etmek lazımdır, insülin istifadə edilen xəstə necə qidalanmalıdır, ana yemeklər, ara yemeklər, heç birinin xəbərləri yoxdur. Yani. Hmm. 90-100 xəstədən 3-5'inin məlumatı olur. Mən bildiyim qədərli Ramin doktor, Türkiye'de hətta uşaqlar belə karbohidrat sahibini bilirlər. Bəli, onlar qida tərzinə görür, hətta özləri öz insülinlərini tənzimləyə bilirlər. Tabii ki, tabii ki. Amma öyrədilir də, o fərq oradadır. Məsələn, Türkiye örneğin göstərəcək olarsa, xəstə öncə həkimə gəlir təbii ki. Həkim baxır, diabet diagnozunu doğrulayırsa əgər, diagnozu doğrulayıb, müalicəsini tərtib edir, sonra xəstəni birinci göndərir diabet eğitim həmşirəsini, yəni diabet təhsili verən, diabet maarifləndirməsi edən bir tibb bacısı olur. Hər doktorun yanında, diabet şöbəsi, yəni diabet baxan hər həkimin yanında olmalıdır. Tibb bacıları əslində sadəcə xəstələrə deyil də, xəstənin ailə üzvlərinə də bilgi verir. Ya da baxıcısı varsa, baxıcısına bilgi verir. Yəni bütün məlumatlandırmalar hamısı ailə üzvlərində, yəni xəstə ilə bərabər ailə üzvlərində əhatə edir. Çünki yaşlı insanlar, sosial-ekonomik durumu, təhsil səviyyəsi aşağı olan insanlar öyrənmə çətinliyi də çəkə bilirlər. Ona görə ailə üzvlərinin də eğitim alması mütləq şərtdir. Yəni burada ən qorxduğumuz şey şəkərli diabeti hipoqlisemiyaları. Təbii hipoqlisemiyalar da önəmlidir də, amma çox aşırı yüksək yüksəlib komaya girmədiyi müddətcə o çox da acil bir durum sayılmır. Amma hipoqlisemiya ciddi acil bir durumdur. Yani yaşlılar için özellikle çok hem ölüm korkusu yaşadır o anda, o yaşamak hissi çok pistir, hem de hayatı tehlike yaradan bir durumdur. Acil müdaxilə lazım. Ona göre bunların hamısı bilməlidir. Ramin doktor, təki resepti yazdınız, insulinin təsir vaidini təyin elədiniz. Təbii ki, bu net şəkildə olmayacaq, çünki orqanizm individualdır və axşam nə ilə qidalanacaq, nə yiyəcək, bunlar hamısı önəmlidir. Hansı vaxtdan sonra, yəni pasiyent evə getdi, yəni rutin şəkildə desək, pasiyent nə etməlidir, şəkər necə ölçülməlidir və yenidən həkimə qayıdış nə zaman olmalıdır? Belə deyim, yəni normalda onun bəlli bir qaydası yoxdur da, xəstəyə görə fərdi olaraq təyin edirik. Bəzi xəstələr daha bilinçlidirlər, daha yəni məlumatlıdırlar, özlərinə baxma bacarıqları daha yaxşıdır, belə deyək. Onlar onları telefonla da idarə etmək olur. Yazırlar, başa sarıb acdıq, yeməkdən sonra 2 saat sonra toxluq qan şəkəri baxılsın. Onları telefonla danışıb o şəkildə də idarə etmək olar. Amma gələndə yanaşma insulin başlayıb bir həftə 10 gün sonra təkrar kontrola çağırmaq xəstəni. Çünki canlı söhbət edib xəstənin eğitimini daha da artırmış oluruq təkrar söyləndiyi şəkildə. Daha yaxşı öyrənirlər, daha ciddiyə alırlar. Bu səbəbdən yəni mən bir həftə 10 gün aralığında yenidən başvurması məsləhət görür. Kontrolu sağlayana qədər, tam kontrol altına alana qədər bir həftə 10 gündən bir kontrola çağırıram. Əgər kontrolu ya da kontrollu xəstədirsə, onu 3 ay sonra kontrola çağırıram. Yəni normal yanaşması budur. Ramin doktor, tutaq ki tip 2 şəkərli diabetdir və hər hansı bir həb təyin elədiniz pasiyentə. Adətən Azərbaycanda bizdə necədir, gördüyümüz budur ki, tutaq ki bir preparat təyin olunub və pasiyent deyir ki, mənim şəkərimi heç kontrol edəmir şəkərini. Heç o glikometrdə istifadə, heç nədən istifadə eləmir. Deyir ki, həkim mənə dərman yazıb, elə gündə bir tablet içirəm mən bunu. Yəni və o preparatı uzun illər içir və düşünür ki, bu diabetlə bağlı müalicəsini alır. Nə dərəcədə doğrudur? Çox yanlışdır. Çünki izah edəcəm niyə yanlışdır. Birinci, şəkərli diabetdə sadəcə müalicə vermək deyil yəni məqsəd. Məqsəd eyni zamanda ağırlaşmaların qarşısını almaq, zamanında fərq edib daha ilərləməsini önləmək. Eyni zamanda diabeti kontrol altında almalıdır. Yəni, bir dərmanla kontrol altına alınmaya bilər. Yəni, alına da bilər də, amma yəni onu kontrol eləmədən, qan analizi vermədən bilmənin bir yolu yoxdur. Evdə məsələn xəstələr yanlış olaraq sadəcə acılıq şəkəri baxırlar. Acılıq şəkəri də təbii ki, sabah qalxmışsan, hərəkət eləməmişsən, gecə yatmışsan, yemək yeməmişsən. Acılıq şəkəri normal olması tam
gözlənilən bir şeydir. Ama bir de yemek yiyip 2 saat sonra ölçsün, o zaman farkı anlayacaklar zaten de. Ama ölçmürler. İkinci saat toxluq şekeri ölçmə anlayışı yoxdur. Yani ben gördüğüm xəstələrdən... Ne için ölçülməlidir, çox... Amin doktor? Ne için ölçülməlidir? Çünkü aclıq şekeri sadece aclıq, yani bir anı az zamanda olan şekerini bildirir. Aha. Toxluq şekeri isə yemeyden sonra dalgalanmaları gösterir. Bir toxluq şekeri, bir çox xəstədə toxluq şekeri daha çok yüksek olur. Aclıq şekerler her zaman normal olan bir sürü xəstələrdə toxluq şekeri çok daha yüksek olmuş. Yani bu müalicə taktikasını değiştirir mi? Müalicə taktikasını değiştirir. Elbette ki, aclıq şekerinə təsir edən dərmanlar var, toxluq şekerinə təsir edən dərmanlar var. Ve toxluq şekerler çok yüksəksə, tabletlə, dərmanla, kontrol altına alına bilmirsə, o zaman insülin düşünmək olar. Ramin doktor, əslində bayağıdan elə demək olar ki, doğru bildiğimiz yanlışlardan danışırıq. Ama düşünürəm ki, doğru bildiğimiz yanlışlar təcrübələrdən qutarmır. Tabii ki, tabii çox da. Başqa nə kimi doğru bildiğimiz yanlışlarla rastlaşırsınız Azərbaycanda? Ya, doğru bildiğimiz yani iç, bu şeydən bəhs edilir, o iç mənim ağlıma gələn o da, hər zaman ən qıcıq olduğumda o da, çünki xəstələr çox zərər verir. Yanlış davrandıqlarına görə, yani sadece aclıq qan şəkərinin ölçdüklərinə görə onu da normal görürlər ya da normala yaxın görürlər ya da çok yüksek değil deyib, yüksek olsa belə çok yüksek olmadığını görüb rahat deyirlər, zaten mənim şəkərim normaldır deyib həkimə getmirlər. O çok yanıltıcı olur, xəstələr yanlış yönləndirir. Soruşduğum hər xəstədən niyə bəs belə elədin dediğində yani ölçdüm normaldır deyir, ama mesela ortalama şəkər deyə bir şey var. Biz ona baktığımızda anlayırız, yani ortalama insan şekeri hansı seviyelerde olurdu. Sonra hemoglobin acilcəsi 14 çıxır, yani glikoma hemoglobini 13 çıxır. Mən Azərbaycanda 9.3'ün altında hemoglobin acilcə görməmişdim. Dünən bir həkimin yaxında 8.8 görmüşüm. Mesela o kontrolsuz şeker sayılır. Ama hamısı onun üzerinde olur da, onun üzerinde yani ciddi kontrolsüz şeker sayılır. Ekseriyyeti de, mütlük ekseriyyeti de o baxım kaydalarını, diabet eğitimin almayan, qidalanma alışkanlığını belə bilmeyen, necə qidalanması, necə diyet eləməsi, necə idman eləməsi gerektiğini bilmeyen insanlardır. Rəmin doktor, bizdə praktikadan da mən bunu görürüm ki, insanlarda insulinə qarşı ciddi qorxu var. Hətta uzun müddət həb qəbul eləmiş pasientlərə sonradan insulin təyin olunursa ki, siz insulin almalısınız, onlar tamamen bundan imtina edirlər və düşünürlər ki, qoy elə tablet içim, şəkərim yüksək olsa da heç nə olmaz, amma əsas odur mən insulini qəbul eləməyim. Bax, belə bir qorxu var. Bax, buna münasibətdir. Doğru bildiyimiz yanlışlardan biri də budur və ən yanlışlarından biri də budur. Çünki bu xəstələrdən daha çox həkimləri yoran bir şeydir. Çünki israr eləmək, məcbur eləmək, xəstədən razı salmağa çalışmaq için çok əmək vermək lazım olur. Doğru insulindən? İnsulindən kesinlikle korkulmamalıdır. İnsulin bir doz verib belə kəsilə bilər. Aylarca, illərcə istifadə olunub yenə də kəsilə bilər. Hətta biz yatan xəstələrdə bəlli bir dərmandan istifadə etdiyimiz zaman insulin requlyasiyasını poza bilir, qan şəkəri yüksək olur. O zaman xəstə yatdığı müddətdə 3 gün insulin verirdik, tabletlərini kəsirik, insulin veririk, insulinlə daha kontrol altına alınır. Ondan sonra eve gittiğinde insulini kəsirir, yenə yeri dərmanları verir, gedirlər. Yəni insulini bağımlılıq yaratmaz, insulin başlanınca ömür boyu istifadə olmaq məcburiyyəti yoxdur. İnsulin istədiyiniz zaman həkim kontrol altında kesə bilərsiniz. İnsulinə qorxmaq lazım deyil. Bəli, kesinlikle qorxmaq lazım deyil. Zaten əksər xəstələrimizdə insulini başlayıb bir müddət sonra kəsir, yəni kəsməyi hədəfləyir. Yəni çünki daha invaziv bir yoldur. Hər kəs eyni şəkildə bacarılı olmur belə deyək də, eğitimli olmaz deyə, bir az çətin olur deyə, kontrolu sallayana qədər, kontrolu sallayıb sonra kəsmək çox rahatdır. Rəmin doktor, minnətdarım sizə, doğrudan da, hətta mənim belə eşitmədiyim məlumat, özümü belə, baxmayaraq tip sektorundayım, amma eşitmədiyim məlumatları eşitdim bugün sizdən, minnətdarım, çox təşəkkür edirəm. Bu
Bugün biz şəkərli diabet haqqında və heç çox eşitmədiyimiz məlumatları eşitdik şəkərli diabet xəstəliyi haqqında və verişimizin qonağı Ege Hospitalı'da fəaliyyət göstərən Türkiyədə təhsil almış daxili xəstəliklər uzmanı Ravin Doktor Cavadov idi. Hər həftənin 1-ci, 3-cü, 4-cü günləri saat 12-də bizə baxmağı unutmayın. Öncə səhətimiz. Ege Hospitalın Amerika və Avropa standartlarına cavab verən Reproduktiv Sağlamlıq və Doğuş Mərkəzi xidmətinizdədir. Mərkəz xaricdə təhsil almış professional həkim və orta personal heyəti ilə aşağıdakı xidmətləri təqdim edir. Fizioloji və ağrısız doğuş, keysəriyyə, neonatoloji reanimasiya. Buradakı ən müasir avadanlıqlar hətta 24 həftəlik vaxtından əvvəl doğulmuşların qəbuluna imkan verir. Sağlamlığınız sağlamlığımızdır. Əlaqə nömrəsi 11-17.